Fermerlərə ilk dəfə bir dəfəlik əkin subsidiyası ödəniləcək. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə bir dəfəlik əkin subsidiyası 2021-ci il ərzində salınan və ya salınacaq intensiv portağal, narengi, limon, zeytun, nar və fındıq bağlarına görə əkin subsidiyasına əlavə olaraq yeni bağın salınma xərclərini qismən kompensasiya məqsədi ilə verilir. Elektron Kənd Təsərrüfatı İnformasiya Sistemində bir dəfəlik əkin subsidiyası almaq üçün müraciətlərin qəbulu mayın 31-nə də davam edəcək. 2021-ci ilin 1 fevral 31 may tarixləri arasında yeni intensiv portağal, narengi, limon, zeytun, nar bağları salmış və ya il ərzində bağ salmağı planlaşdıran fermerlər öz əkinlərini sistemdə bəyan etməlidir. Bir dəfəlik əkin subsidiyası yalnız qeyd olunan intensiv meyvə bağlarına görə verilir.